Real Təhlil və İnformasiya Mərkəzi, Mir Şahin. Hər vaxtınız xeyir. Bugün də hər şeyin kökünə, rişəsini nüfuz eləməyə çalışacağıq. Yeni çağırışlar, yeni tendensiyalar fonunda dövlətimizin müstəqilliyindən danışacağıq. Məqsədimiz həmişəki kimidir. Özü də bütün təhlil axşamını müqayisədə keçirəcəyik. Məsələn, qələbənin daha da güclü etdiyi Azərbaycan və məğlubiyyətin daha da zəif saldığı Ermənistan. Ermənistanda məğlubiyyətin aftershockları davam eləməkdədir. Bu dəfə siyasi çalaya Ermənistan prezidenti düşdü. Ağır məğlubiyyətdən sonra heç cür özünə gələ bilməyən Respublika bu dəfə prezidenti qurban verdi. Formal səbəblər çox olsa da əsas səbəb birdir, məğlubiyyət. Ermənistan prezidentinin yarım ada, yarım adam, yarım vətən, yarım vətəndaş söhbətləri mənə o qədər də inandırıcı görünmür. Belə bir ehtimal da var ki, Sarkisyan istifa ərizəsini yazanda heç Ermənistanda da deyilmiş. Əslində, biz belə şeyləri öyrəncəliyik, bilirik ki, mühüm sənədə imza atmaq lazım gələndə erməni başlılar konspirasiyaya çəkilirlər. Elə Paşinyanın da tarixi rüsvayçı kapitulyasiya aktını hansı küncdə, bucaqda imzaladığı indiyə dək sirr olaraq qalır. Ermənistan təkcə Qarabağı, girov saxladığı ərazilərimizi geri qaytarmağa məcbur edilmədi. O, olan qalan müstəqilini yetirdi və Sarkisyan yaxşı başa düşürdü ki, daha onun ifası üçün bu səhnədə partiya qalmadı. Ermənistan indi artıq coğrafi ərazilərdən deyil, həm də ələ keçirdiyi mənəvi ərazilərdən də çıxarılmaqdadır. Müqayisə üçün daha bir misal. Ermənilər bir neçə gün əvvəl, daha doğrusu 2-ci Dünya Müharibəsində Leninqradın azad edilməsinin 68-ci il dönümündən 3 gün sonra Moskvada, Rusiyanın paytaxtında, paytaxtın tən ortasında faşist quyruğu Nijni Qaragin həsr edilmiş film nümayiş etdirirlər. Rusiya polisi zala daxil olur, filmi yarıda kəsir, tamaşaçıları zaldan çıxarır. Bu hadisə uzun illər Ermənistanın məharətlə gizlədə bildiyi faşist mahiyyətinin artıq ifşasıdır. Bəs kim edirdi bunu? Rusiyada geniş kök atmış Rusiya Ermənilər İttifaqı, Ara Avramyanın quldur təşkilatı, maskalanmış terror təşkilatı. Bəli, Ara Avramyan Rusiyanın göbəyində oturub terror, faşizm təbliğ edir. Bəlkə burada biz İlham Əliyevin MDB dövlət başçılarının sammitində etdiyi o məşhur çıxışı xatırlayaq. Məncə xatırlayaq. Мы, главы государств, неоднократно выступали против героизации фашистов. К сожалению, такое происходит на пространстве СНГ. Biz dövlət başçıları faşistlərin qəhrəman kimi qələmə verilməsinin əleyhinə dəfələrlə çıxış etmişik. Təəssüf ki, MDB məkanında, xüsusən Ermənistanda belə hallar baş verir. Orada əvvəlki hakimiyyət Yerevanın mərkəzində faşist cəllad və satqın, Qaregin Nijdə ləqəbi ilə alman faşistlərinə xidmət etmiş, Qaregin Terrarutun yana heykəl qoyub. MDB ölkələrindən olan müharibə veteranlarının böyük bir qrupu Ermənistanın əvvəlki rəhbərliyinin bu həyasız addımına qarşı dəfələrlə etirazını bildirib. 2019-cu ilin mayında Rusiya Xarici İşlər Nazirliyi nasizmin qəhrəmanlıq kimi qələmə verilməsi, neonasizmin yayılması və irqçiliyin, irqi ayrı seçkiliyin, ksenofobiyanın və onlarla bağlı dözümsüzlüyün müasir formalarının yayılmasına, şərait yaradan praktikanın digər növləri ilə bağlı vəziyyət haqqında məruzə təqdim edib. Həmin məruzədə deyilir, Ermənistanın keçmiş hakim Respublikaçılar Partiyası, millətçi təmayüllü 3-cü reyxlə əməkdaşlıq etməsi haqqında məlumat olan, birmənalı siyasi mövqeyi olmayan Qaregin Nijdənin xatirəsinin əbədiləşdirilməsi üçün addımlar atıb. Bu, Rusiya Xarici İşlər Nazirliyinin mövqeyidir. Rusiya Federasiyasının Müdafiə Naziri Sergey Şayqunun sədirliyi ilə Müdafiə Nazirliyinin baş redaksiyası heyəti tərəfindən nəşr edilmiş 12 ciltlik 1941-1945-ci illərin Böyük Vətən Müharibəsi ensiklopediyasının Böyük Vətən Müharibəsi illərində Gizli Müharibə, Kəşfiyyat və Əks Kəşfiyyat adlı 6-cı cildində dərc edilmiş Müharibənin son dövründə Hərbi Əks Kəşfiyyatın fəaliyyəti adlı məqalədə deyilir. Əks Kəşfiyyatçılar 114-cü Dramedar Aber qrupu barəsində agentura işi çərçivəsində Daşnak ordusunun keçmiş generalı, almanların yanında Nijdə ləqəbi ilə xidmət etmiş mühacir Terrarutunyanı aşkar edib və həbsə alıblar. Böyük Vətən Müharibəsi illərində o, Balqaristan ərazisində milliyyətçi erməni olan 30-dan çox agent cəlb edib. Onların təxribat hazırlığında və pozucu fəaliyyət üçün Qızıl Ordunun arxa cəbhəsində atılmasında iştirak edib. Smerş qrupunun əməkdaşları olan 17 təxribatçı saxlanılıb, qalanları barədə axtarış elan edilib. Nijdə həm də Avropanın yəhudi əhalisinə qarşı holokostda iştirak edib. 1942-ci ildə o, Sovet
İttifaqına qarşı döyüşən erməni legionu təşkil edib. Yeri gəlmişkən, Nujdenin əsas şüarı belə idi. Almanya uğrunda həlak olan, Ermənistan uğrunda həlak olur. Burada şərhə ehtiyac yoxdur. Nujde həbs olundu və Vladimir həbsxanasında ömrünü başa vurdu. 2016-cı ildə Ermənistan paytaxtının mərkəzində bu satqın cəllada hündürlüyü 6 metrə yaxın olan heykəl qoyulub. Təəssüf ki, Ermənistanın yeni hakimiyyəti bu heykəli götürməyib. Hesab edirəm ki, MDM məkanında faşizmin qəhrəmanlıq kimi qələmə verilməsinə yer yoxdur. К сожалению, новая власть Армении не демонтировала этот памятник. Считаю, что героизации фашизма нет места на пространстве СНГ. Ve indi Rusya vətəndaşı olsa da, özünü faşist prixvistli kimi aparan Ara Abramyan və onun müteşekkil qrupu Rusiyanın düz ortasında faşizmi təbliğ edir. Rusiyada Erməni İttifaqının rəhbəri statusunda. Bu, Rusiyanın üzünə söyüş olmalıydı. Axı, faşizm bütün tərəqqi bəşəriyyətinin düşmənidir. Axı, Azərbaycan Ermənistanla müharibəyə həm də bəşəri ədalət naminə, həm də faşizmin kökünü kəsmək məqsədi ilə girmişdi. Bütün dünya görməlidir ki, biz təkcə özümüzü müdafiə etməmişik. Öz ərazimizi bərpa etməmişik. Biz erməni faşizminin belini qırmışıq. Ki, erməni faşizmi bu bölgədə qol qanad açıb və xarici havadarların dəstəyinə arxalanıb bizim ərazimizi 30 il ərzində işğal altında saxlamışdır. Bax, elə bu səbəbdən də İlham Əliyevin Azərbaycanı Paşinyanın Ermənistanından köklü surətdə fərqlənir. Ermənistan onun xarakteri ələ keçirməyə və bunu dağıdıcılıq üçün etməyə məqsəd qoyur. Azərbaycan hədəfi isə azad etmək, sonunda isə abad etməkdir. Bax, bu Ara Abramyan rəhbərlik etdiyi təşkilat vasitəsilə Rusiyada faşizmin kapitulyasiyasında həlledici rol oynamış bir ölkənin paytaxtında faşizm yayır. Mənə elə gəlir ki, erməni revanşizminin bir kökü də İkinci Dünya Müharibəsinin nəticələrinə gedib çıxır. Bu respublika Azərbaycana məğlubiyyətini həzm edə bilmədiyi kimi, Nijdenin də Hitlerlə birlikdə məğlubiyyətini qəbul edə bilmir. Müqayisəmizə qayıdırıq. Bu günlərdə Azərbaycan Prezidenti İkinci Dünya Müharibəsinin çoxumuzun hələ də Böyük Vətən Müharibəsi adlandırdığımız savaşın əfsanəsi Fatma Səttarovanı 100 yaşının tamam olması münasibəti ilə qəbul elədi. Ona İstiqlal Ordenini şəxsən təqdim elədi. Azərbaycanımın, Azərbaycan ordusunun qəhrəman oldu, Ali Baş Komandan. 44 günün içində o boyda dağlı yerləri, Qarabağı aldıq böyük qəhrəmanlıqdır. Azərbaycan xalqı sizlə fəxr edir. Allah korusun, siz cemaata ruh verdiniz, siz cemaata inan verdiniz, siz cemaata ölkə qaytardınız, sizlərdə vətən qaytardınız, torpağımızı qaytardınız. Bu bizim hamımızın qələbəsidir. Bəli, hamımız Azərbaycan xalqının qələbəsidir. Amma qələbəsidir, düzdür. O qələbəni rəhbəri lazımdır. O qələbəni yerinə yetirməkdən ötəri, qələbəni almaqdan ötəri rəhbər lazımdır. Bu qələbədə veteranların da payı çoxdur. Siz nümunəsiz, hamımız üçün. Siz İkinci Dünya Müharibəsində qəhrəmanlıq göstərmişsiniz. Böyük fədakarlıq göstərmişsiniz. Ondan sonra da həmişə fəal olmuşsunuz. Sizi mən yüksək ordenlə təltif eləmişəm. Bu Azərbaycan dövlətinin ən ali ordenlərindən biridir. İstiqlal ordenidir. Siz buna layiqsiniz. Çünki siz öz həyatınızla istiqlal ideyalarınızı tərənnüm eləmişsiniz və müstəqillik dövründə sizin fəallığınız, sizin sözünüz, qətiyyətli addımlarınız, dövlətçilik işində gördüyünüz işlər yəni bizim üçün çox əzizdir və nümunədir. Və hər zaman sizinlə və digər veteranlarla 9 may günündə görüşəndə Qarabağ haqqında biz danışırıq. Qarabağ haqqında danışırıq. Ancaq. Və mən deyirdim ki, gün gələcək, biz torpaqları azad edəcəyik. Gün gəldi. Bu da Azərbaycan xarakteri. Azərbaycanın siyasi əxlaqı, beynəlxalq alicənablığı və dəyərlərə, bəşəri işsə yanaşma tərzi. Azərbaycanın rəhbərinin siyasi xəttində onun hansı sahə ilə bağlı olmasına baxmayaraq, möhkəm məntiq var. Əliyev faşizmin bütün təzahürlərinə qarşıdır. Alman faşizmidir, yaxud erməni faşizmi fərqi yoxdur. Onunla döyüşür. Faşizm üzərinə gedənlərin dəyərini, mükafatını verir. İkinci Dünya Müharibəsində Alman faşizminə qalib gələnlərə məsələn.
Eyni ilə erməni faşizminə qalib gələnlərə mükafat verdiyi kimi. Əziz hərbçilər, bugün sizə dövlətimizin yüksək hərbi mükafatları təqdim edilir. Bu mükafatlar müharibədən sonra mənim təşəbbüsümlə təsis edilmişdir. Mükafatların adlarını da özüm vermişəm. Vətən müharibəsi qəhrəmanı ulduzu, Zəfər və Qarabağ ordenləri yeni təsis edilmiş yüksək hərbi mükafatlardır. Bax, elə buna görə deyə bilərik ki, prezident varisliyi sözün bütün mənalarında qoruyur. İrsə bağlılığı, bəşəri dəyərlərə sadiqliyi ilə. Ermənilərin də özünə məxsus məntiqi var. Onların xaraba qoymaq, dağıtmaq, tarmar etmək xislətində Nijdə Qaregin yerinə tam dəqiqliyi ilə oturur. Xatırlayaq, 44 günlük savaş dövründə ermənilər məhz Ara Abramyanın rəhbərliyi altında mülki təyyarələrlə silah qaçaq malçılığı həyata keçirirdilər. Döyüş xəttindən onlarla, bəzən 100 kilometrlərlə uzaqda yerləşən əraziləri atəşə tutur, dinç sakinləri gülləbaran edirdilər. Və bugün Qaregin timsalında erməni faşizmini təbliğ edən tədbirlərin əsas təşkilatçısı həmin o ittifaqdır. Rusiya ermənilərin ittifaqı. Bilirsiniz mənə həm də nə maraqlıdır? Beşiyi başında Ulu Öndər Heydər Əliyevin və Rusiyanın prezidenti Vladimir Putinin dayandığı o boyda Ümum Rusiya Azərbaycan Kongresi ətrafında baş verənlər. Mən Kongresin ikinci qurultayında Putinin çıxışını, onun Heydər Əliyevə və İlham Əliyevə necə böyük ehtiramla yanaşdığını indi kimi xatırlayıram. Мы все знаем, что Конгресс создавался при участии, мне бы хотелось говорить здесь высоким стилем, выдающегося сына азербайджанского народа и искреннего, действительно искреннего друга нашей страны, России, Гейдара Алиевича Алиева. И то, что здесь присутствует президент, и то, что здесь сегодня присутствует президент Азербайджана, сын человека, которого мы все любили и уважали, Ильхам Гейдарович Алиев, это не только серьезный символ, это свидетельство преемственности отношений, самой искренней дружбы и партнерства между нашими народами. Və sualım da əslində, niyə Rusiya Azərbaycanlıları Kongresinin bağlanması deyil? Sualım, Erməni İttifaqını niyə bağlanmamasıdır? Və bu sualı mən həm də ona görə verirəm ki, Rusiyada yaşayan ermənilər, Ara Abramyan, düz Moskvanın ortasında Nijdə Qaregindən film göstərir. Çox provokativ bir film. Axı qanunsuz, bəşəriyyətə qarşı göstərdiyi fəaliyyətə, beynəlxalq terroru, açıq-aşkar faşizmi təbliğ etdiyinə görə bu təşkilatın Rusiya tərəfdən bağlanmasının vaxtı çoxdan çatıb. Əgər Azərbaycanlıların Kongresini yalnız hansısa sənədlərin vaxtında təqdim edilməməsinə görə bağlamaq mümkün oldusa, Ermənilərin ittifaqının bağlanması üçün daha ciddi, olduqca ciddi səbəblər var. Axtarmaq da lazım deyil. Terora, faşizmə, maddi mənəvi dəstək faktları, dəlil, sübutlar ortadadır. Kremldən 20-25 dəqiqəlik məsafədə bir yandan da havadan soyuq müharibə qoxusu gəlir. Ətrafımızda İkinci Dünya Müharibəsinə bənzər proseslər baş verir. Tendensiyalar yaranır. Nijdə Qaregini elə bu saat şeytan özü istəyir. Bəşəriyyət sanki avtopilotda idarə olunur. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsiz Şurasının 5 üzvü necə deyərlər? Qırır bir-birini. Bizdə bir məşhur misal var. Kimsə dəli olanda molla yanına aparır. Bəs molla dəli olanda kimin yanına aparaq? Hara gedir fırlana-fırlana bu dünya? Dünyanın taliyini kimə etibar eliblər yuxarılarda? Bir daha Erdoğanın nə qədər düz dediyinin üstünə gəlib çıxırıq. Dünya 5-dən böyükmüş. Belə çıxır ki, başlı başın saxlamalı, dünya başına bir çarə qılmalıdır. Belə çıxır ki, İlham Əliyevin 3-cü xətt kursu, qoşulmama hərəkatı bugün ən idealıdır. Azərbaycan insan azadlığı və dövlət müstəqilliyi arasında demagogik driblinglər edən dünyada özünü, öz bağımsızlığını qorumaqdadır. Brüssel gündəliyi ilə Qərb, Rusiya ilə sağlam realist kurs, Türkiyə ilə qardaş, İran İslam Respublikası ilə bərpa olunmuş faydalı ünsiyyətin gələcəyi səliqə ilə uzlaşdırılır.
Prezident İlham Əliyevin, İranın yol və şəhər salma naziri, Azərbaycan-İran hökumətləri arası birgə iqtisadi məkdaşlıq komissiyasının həmsədri Rüstəm Qasiminin başçılıq etdiyi nümayəndə heyəti ilə söhbətini təqdim edirəm. Salamlayıram, xoş gəlmişsiniz Azərbaycana. Çox sağ olun. Hörmətli cənab nazir, hörmətli İran nümayəndə heyətinin üzvləri, mən çox şadam ki, sizin Azərbaycana səfəriniz azad edilmiş torpaqlarda başlayır. Dünən siz İrandan birbaşa Füzuliyə, Füzuli Beynəlxalq Hava Limanına təyyarə ilə gəlmişsiniz, həm Füzulidə, həm Zəngilanda olmuşsunuz və biz bunu çox yüksək qiymətləndiririk. Vətən müharibəsindən sonra regional əməkdaşlıq üçün çox gözəl imkanlar yaranmışdı və müharibədən sonra İran-Azərbaycan əlaqələri bu istiqamətdə daha da geniş vüsət almışdır. Və regional əməkdaşlığın yaradılması üçün hal-hazırda 3+3 çox ümid verici əməkdaşlıq platforması yaradılmışdır. Və artıq birinci görüş keçirildi və əminəm ki, bu görüşlər müntəzəm olaraq keçiriləcək və region ölkələrinin maraqlarını təmin edəcək. Eyni zamanda əminəm ki, yaxın gələcəkdə İran şirkətləri azad edilmiş torpaqlarda fəal işə başlayacaqlar. İqtisadiyyat Nazirliyinə müvafiq göstərişlər verildi. İran tərəfi ilə ilkin danışıqlar aparıldı və indi konkret nəticələr gözləyirik. Siz dünən öz gözlərinizlə azad edilmiş torpaqlarda olan dağıntıları görmüşsünüz. İşğal dövründə Ermənistan bütün bizim şəhərlərimizi, kətlərimizi yerlə yeksan edib. Ona görə bu böyük ərazidə 10.000 kvadrat kilometrdən böyük olan ərazidə indi quruculuq işlərinə start verildi. Amma gördüyünüz kimi bu çox geniş miqyaslı bir işdir. Yüzlərlə şəhər və kənd demək olar ki, yer üzündən silinib. Bərpa işlərinə start verildi və dediyim kimi ümid edirəm ki, İran şirkətləri bu işlərdə fəal iştirak edəcəklər. Siz dünən eyni zamanda Zəngizur dəhlizinin yaradılması üçün aparılan işlərlə də tanış olmuşsunuz. Həm avtomobil yolu, həm dəmir yolu artıq uğurla inşa edilir və Ermənistandan da biz müsbət xəbərlər alırıq. Ermənistan öz tərəfində də bu işlərə start verməyə planlaşdırır. Bir sözlə, ümid edirəm ki, müharibədən sonraki dövr bütün region üçün yeni imkanlar açacaq və əlbəttə ki, İran İslam Respublikasının bu işlərə tövhəsi də çox önəmlidir. Digər məsələlərə gəldikdə, Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması, Xudafərin su elektrik stansiyalarının inşa edilməsi, Astara çay üzərində körpünün inşa edilməsi, bütün bu və digər məsələlər dünən Şahin Mustafayev ilə müzakirə olunub və hökumətlər arası komissiyanın işində əlbəttə ki, prioritetlər sırasında olacaqdır. Onu da bildirməliyəm ki, noyabrın sonlarında İran İslam Respublikasının prezidenti cənab rəisi ilə keçirdiyim görüş çox uğurluydu, əhəmiyyətliydi və İran-Azərbaycan əlaqələri üçün yeni imkanlar açır. Bu əlaqələrimizin, dostluq, qardaşlıq əlaqələrimizin yeni səhifəsinin açılması deməkdir. Bir daha xoş gəlmişsiniz. Allahın adıyla, cənab prezident, mən sizi salamlayıram və sizə Azərbaycan xalqına, Azərbaycan dövlətinə can sağlığı arzu edirəm. İran İslam Respublikasının prezidenti cənab doktor rəisinin isti salamlarını sizə çatdırıram. İran dövləti və İran xalqı adından sizə şəxsən Azərbaycan dövlətinə, Azərbaycan xalqına ərazilərin geri qaytarılmasında əldə etdiyiniz uğurlar və bu müharibədə əldə etdiyiniz qələbə münasibəti ilə təbrik çatdırıram. Sizin də qeyd etdiyiniz kimi, sizinlə cənab prezident rəisi arasında keçirilən görüş iki ölkə münasibətlərində yeni bir səhifə yaradacaq və biz dünən azad olunmuş əraziləri gördük və orada aparılan quruculuq və yenidən qurma işləri ilə yerində tanış olduq.
Ve ümit ediyorum bugün Cenab Şahin Mustafayev'le ile de diğer Azerbaycan Respublikası'nın diğer nazirleriyle geçirileceğim görüşlerde iki ülke arasında ki alakalar ve müşterek lahiler barisinde bir daha fikir mübadelesi yaparak. 13. hükümet yani Cenab İbrahim Reis'in prezidentliği dövründe ve bu devletimiz bütün komşu ülkelerle hususiyle de medeni ve tarihi ve içtimai bağları daha çok olan Azerbaycan Respublikası devleti ve halkı ile bütün sahalarda emektaşlığı genişlendirmek niyetindedir. Bu söhbət zamanı menden ötürü en mühim olan məqamlardan biri de Tehran'ın Azerbaycan işgaldan azad ettiği arazilere artık Bakı'nın gözüyle baktığını nümayiş ettirmesi oldu. Bu görüş başka bir görüşle demiyorlar olar ki eyni zamanda baş verirdi. Azerbaycan'ın müdafiye naziri Zakir Esenov bir anda hem öz emkarlarıyla görüşmüştü hem de İran prezidenti onu kabul etmişti. Demeli her iki ülkenin hem İran'ın hem Azerbaycan'ın prioritetinde bugün iki esas mesele var. Elde olunanı kurmak ve korumak. Azerbaycan müharibədə əldə etdiyi nailiyyətləri dünyaya qəbul etdirməkdə davamlıdır. Biraz əvvəl dedik ki, müqayisələrlə işləyəcəyik. Bu baxımdan Tehran-Bakı əlaqələrini bir müddət əvvəlki İran-Azerbaycan münasibətləri ilə müqayisə etməyib tamaşaçılarımızın ixtiyarına buraxıram. Necə deyərlər? Ya haqq, ya Allah. Haqlı olan tərəfdə Allah da haqqın tərəfində olur. Yeri gəlmişkən, işğaldan azad edilmiş ərazilərə baş çəkməklə bağlı maraqlı bir təklifi ictimailəşdirməyi məndən xahiş etdilər. Məncə yerindədir, əsaslıdır, məntiqlidir. Söhbət Azərbaycan hakimiyyətini işğaldan azad etdiyi ərazilərə görə sərt tənqid edən, hətta bunu az qala iqtidarın uğursuzluğu kimi təqdim edən müxalifət nümayəndələrinə, o cümlədən qara güruha edilən təklifdən gedir. Təklif edilir ki, bu partiyalar, ariyalar, diringilər və s. Qarabağda aparılan işlərə cəlb edilsinlər. Boşboğazlıq, kərənçilik, düşük-düşük, çənə şaqqıldatmaq məqsədi ilə yox. Dövlətə dövlətçilik dərsi keçməyə yox. Onları nə deyəcəyi, necə deyəcəyi artıq maraqlı deyil. Bəlkə pambıq yığalar, papağını qabağına qoyub fikirləşmək lazımdır amma. Belə qoysam, onda da qız məndən hürkət elə bilər ki, Qarabağın pambıq beylərindən. Həm də başqa səbəb var, necə deyərlər, o əllərin sahibləri. O əlin sahibi pambıq yığar. Yenə göndərib selfonu növbdən zatdan satsın. Deməli, qalır ya fəhlə kimi, ya da öz ixtisasları üzrə. Məsələn, kimisə Azər işıq götürüb aparsın dirəyə bastırmağa, kimisə Azər su aparsın Qarabağın suyla təchizatında bəlkə kəmərin bir ucundan yapışsın, oranın şaxtasını, çovğununu, qarını, palçığını hiss etsinlər. Biraz ovuclarını nəfəsləri ilə qızdırıb, Qarabağı dirçəldənləri iş başında hiss etsinlər, duysunlar. Yaxud işğaldan azad edilmiş ərazilərdə salınan ağıllı kəndlərdən birində bir işin qulpundan yapışmaq əllərindən gəlsin deyə müvafiq kurslardan keçsinlər bəlkə. Lap bəlkə mina təmizləməyə getsinlər. Özlərini bir sınasınlar. Axı orduda hətta Sovet ordusunda olanları var. Yəqin bilirlər ki, bu mina heç də gərdənin tökülmüş minadan deyil. Bəlkə avtobus müxalifəti adlamaqdan qorxmadan Qarabağa açılmış avtobuslara bilet alsınlar ki, Qarabağa bir neçə manat faydaları deysin. Məncə bu saat bizim bir nümrəli nəzir qutumuz yaşat fondu olmalıdır. Dirçəliş fondu olmalıdır. Daha oturub burada 8.5% hüceyrəli beyinləri ilə sosial şəbəkələrdə din haqqında qanunu müzakirə etməsinlər. Şeyxin əlindən bunu aldılar, məscidin pulu oradan getdi, nəzir qutularının içində qaranquş saxlayacaqlar, nə bilir nələr, nələr deyə bu boyda əhəmiyyətli bir məsələni plintus dibinə indirməsinlər. Onlarlıq deyil. Ərazi bütövlüyünü bərpa etmiş, qalib xalqın daha əvvəlki kimi mövcud olmayacağı barədə çox danışmışıq. Bax, bu da həmin o reallıqlardan biridir. Qalib dövlətin məscidi, minbəri. Ona yanaşılma tərzi, ibadət mədəniyyəti, mövhumatdan, cəhalətdən uzaq olmalıdır. Nəzir qutuları onun vurulduğu divarın yiyəsində deyil, Allaha və dövlətə məxsusdur. İndiyə dək bilinmirdi ki, ora yığılan nəzirlər hara gedir. Deməli, məscidlərin maliyyə öz fəaliyyətinə son qoymaq lazımdır. Bir çox hallarda təsadüfi mollaların bağlı olduqları dar siyasi düşüncə dövlətə potensial təhlükə yaradır. Azərbaycan bəlkə Türkiyə təcrübəsinə müraciət etməlidir. Ali dini qurum onlarda da var.
Məscidlərdə ali dini qurumların təsdiq etdiyi imamlar din adamları fəaliyyət göstərir. Məqsəd həm də dövləti minbərdə də, minbərdən də qorumaqdır. Kənar zərərli ideologiyalardan qorumaqdır. Nəzir qutularının isə gəlin elə dirçəliş fondu, yaşat fondu ilə eyni mahiyyəti daşıdığına özümüzü inandıraq. Bizim nəzir qutularımız dirçəliş dövründə qoy onlar olsun. Xaliqə də xoş getsin, xalqa da. Yoxsa elə ki, xətrinizə dəyməsin, qəssab oğlu teyzəbər ti deyə duracaq. Eşdin, təkrar elə. Teyzəbər ti. Tə. Tı. Tə. Tı. Tə. Vur. Əzbələ. Və elə bu məşhur falakkadan keçirik sosial şəbəkələrdə son zamanlar az qala epidemik hal alan neofalakkaçılığa. Ya müəllimin ayağını qoyurlar virtual falakkaya, ya da şagirdin. Linç baş alıb gedir. Amma mənim şərhimdə məqsəd başqa olacaq. Yox, mənim hörmətsiz qara kürüxçü, dırnaq arası tamaşaçılarım. Xeyr, hörmətli tamaşaçılar, mən nə təhsil nazirliyini, nə də ənənəvi olaraq dəcəllik etməyə həmişə bacaram və imkan düşəndə bunu edən uşaqlar itham eləyəcəm. Məyər biz uşaq olmamışıq, yoxsa bu filmləri Hollywood çəkib, hadisələr də cərəyan eləmir Azərbaycanda, Amerikada baş verir. Baxaq, başlayaq Danabaş kəndindən. Bu nədir? Bu sənin başındır. Oh, borcum oy, bunlar necə adamlardır, elə yox. Məsələn, bu falakkalı baba məktəbidir. Bu isə bizim Cəbiş müəllimin bəzədilmiş yazı taxtası. Salam uşaqlar. Salam. Oturun. Silin onu. Bu da alma almaya bənzərdən Kəramov tamaşası. Onlardan bir ikisini göndər, gərzinkəni alma ilə doldurum, yollayım sənin üçün. Uşağın gücü çatmaz, özüm gətirirəm. Axı o qədər alma almağa mənim pulum çatmaz. İstəyirsən? İstəmirəm. İstəyirsən, bazarı bağlı. İstəmirəm. Uzadaq ya bəsdir. Məncə kifayətdir. O qədər qaçmışıq ki dərslərdən. Sadəcə o zamanlar sosial şəbəkə və ya Facebook olmayıb. İndi sizi qayıdıram mətləbə. Məncə məsələnin kökü daha dərindədir. Əlbəttə, sosial şəbəkələrin biraz beyin, biraz peyin düşüncəsi yaranmış situasiyada sözünü deyir. Məsələn, hansısa kompleksli bəcər və ya əyyaş yazıcı ya da yüngül əxlaqlı birisi bu platformada istənilən problemin başına ipsala, onu tamamilə ayrı-ayrı dirəklərə aparıb ağlaya bilər. Təhsil, məktəb, şagird mövzusu da istisna deyil. Amma indi gəlin yadımıza salaq. Mediada, sosial mediada, məktəb, bağça, uşaq, müəllim söhbəti, yengə qapı pusmaları, qulaq falları, görünməmiş dərəcədə nəvat faallaşdı. Məhz uşaq bağçalarının alınıb təhsil nazirliyinə verilməsindən sonra. Siz məhər xoruzun quyruğunu görmüşsünüz. Məhər aydın deyil ki, dövlətin təhsil sahəsinə, millətin bilik və elm ehtiyaclarının ən müxtəlif sahələrdə təmin olunmasına xüsusi diqqət yetirildiyi bir vaxtda bütün bu proseslər təşkil olunur. Elə bu günlərdə Binə qəsəbəsində Heydər Əliyev fondunun təşəbbüsü ilə tədris və xidmət kompleksi inşa olunaraq istifadəyə verildi. Burada orta məktəb və körpələr evi, uşaq bağçası, stadion, idman sahələri yaradıldı. İstirahət parkı da üstəlik. 400 şagird yerlik məktəblə yanaşı, 192 yerlik körpələr evi, uşaq bağçası da inşa edildi. Ərazidə gündəlik 100 pasiyentə xidmət göstərmə imkanı olan tibb məntəqəsi və 150-yə qədər vətəndaşa xidmət göstərə biləcək poçt məntəqəsi də inşa edildi. Və bütün bunların fonunda kimsə əlinə bir falakka çubuğu götürüb düşüb ortalığa. Baxmayaraq ki, yeni təhsil modelinin nəticələri ilə səmimi tanış olmaq istəyənlər, istiyamla, Azərbaycan məktəblərinin zəkasının nəticələri kimi icad edilmiş dronlarla, bizim uşaqların kəşfləri ilə maraqlana bilərdilər, amma maraqlanmırlar. Niyə? Biraz əvvəl dedi axı, xoruzun quyruğu ortadadır.
Kimlərsə narahat olmağa başlayıb. Təhsil Nazirliyinə verilməzdən əvvəl bir çox bağçaların demək olar ki, ancaq adı var idi. Görünür, uşaq bağçaları mafiyası qıdıqlanır, narahat olur. Axı, dünənədək az qala hər səlahiyyətli kəsin öz bağçası var idi. Nazirlik köhnələrin marağına toxunur axı. Görün odur ki, burada qısa müddətdə dəyişikliklər olacaq. Yaxşı nəticələr gözlənilir. Korrupsiya əməllərinin yeni ifşa dalğasına hazır olmalıyıq. İntuisiyam deyir ki, maraqlı proseslər olacaq. Təcrübəm də deyir ki, Təhsil Nazirliyinə təzik kimi reket jurnalistikasına sifariş verilib. Bütün ölkə boyu qapı-qapı düşüb, kompromat videoları yığırlar. Təkcə təhsil sayəsində mədəb, yox. Harda real nəticə var, ora hücumlar təşkil edilir. Məsələn, pişi üstündə məhkəmələrə verməkdən yorulan, yadda qalan və təkcə pişi ilə yox, Harvardın ingilis və başqa dillər mütəxəssisi Bəxtiyar Hacıyev adlı nə bilim nə fəalının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ilə bağlı Photoshop məhsulları yayması da bu qəbildəndir. Görünür, əli bala batmış, amma sona dək yalıya bilməyənlər, eləcə də qara güruh başılar Bəxtiyardan istifadəyə cəhd etməklə bəlli dairələrə sifarişlər ötürürlər. Mən Dövlət Sosial Müdafiə Fondunun Şəki şəhər şöbəsinin pəncərəsinə və vətəndaşa məxsus avtomobilə benzin tökərək od vurmasını da təsadüf hesab eləmirəm. Axtarsaq, burdan da bir şəbəkə barmağı çıxacaq. Ümumiyyətlə, sosial şəbəkələr destruktivlik və qarışıqlıq yaratmaq məkanı olaraq qalır. COVID-19-a öyrəşməyə başladığımız kimi buna da öyrəşirik. Yəqin mənim keçən dəfə nümayiş etdirdiyim antivətən statusunun müəllifini də elə bu səbəbdən nəinki tapan, heç axtaran da olmadı. Deməli, gələn dəfə bu mövzuya yenidən toxunmalı olacaq. Çünki açıq mətnlə tirajlayırlar ki, vətənpərvərlik pis işdir. Şəhid olmaq pis işdir. Vətəni sevmək, vətəni qorumaq pis işdir və s. Mütləq qayıdacaq mövzuya və daha geniş qayıdacaq. Bu həftə Azərbaycana qarşı xaricdən təhdid və təhqir yayan Azad Söz kanalı adı altında fəaliyyət göstərən Tural Sadiqliyin axtarışa verilməsinə də bu kontekstdə yanaşmaq lazım bilirəm. Baş prokurorun Almaniyaya səfərini maraqla izləyirəm. Ona görə ki, Almaniyanın özü sosial media haqqında qanun qəbul edib və bəlkə də Almaniyanın başqalarından tələb etdiyi demokratik prinsiplərdən yanaşsaq, bu sənəd çox mürtəci sayıla bilər. Bu qanun sosial mediada təhqirə görə məhkəmə müstəvisində ən sərt addımları nəzərdə tutur. Almaniyanın ərazisində Alman siyasətçisini, Alman vətəndaşını təhqir etdiyinə görə səni böyük məsuliyyət gözləyir. Elə sözlər, təhqirlər, ifadələr səsləndirirlər ki, Almaniyanın özündə ona görə 15 illik həbs cəzası düşür. Amma Almaniyada oturaraq Azərbaycanı sövmək, Azərbaycanın rəhbərliyinə qarşı təhqiramiz fikirlər yağdırmaqda sən tam sərbəstsən. Azad Söz məhz bu dırnaqarası əxlaqın bariz nümunəsidir. Onun fəaliyyəti YouTube-un öz qaydalarına belə ziddir. Çünki söyüş, zorakılığa təhrik, terora çağırış YouTube-a görə də yol verilməzdir. Belə zəncirsiz yayın məxluqlarına Fransada yer verir. Baxmayaraq ki, Fransada da Almaniyadakı kimi sərt qanunlar var. Deməli, yol verməyə də bilərdilər, amma verirlər. Və biz də sadəlöv deyilik axı. Bütün bunların necə baş verdiyini çox yaxşı başa düşürük. Onlara müvafiq strukturların dəstəyi olmasaydı, belə ağız burun bəhəm etməzdilər. Bir daha Azərbaycanın xarici ölkələrdəki bəzi səfirlərinin bostanına daş atmalı olacam. Daha konkret etsəm, Niderlandım. Bu respublikada bizim səfirimiz varsa, yəqin məni eşidir, ya da eşidəcək. Cənab səfir, siz burada özünüzün Ermənistanlı həmkarınıza uduzursunuz, ciddi fərqlə uduzursunuz. Qarabağ məsələsində Ermənistan parlamentindən daha çox Niderland parlamenti erməni təəssübü çəkir. Bəs siz nə çəkirsiniz Niderlandda? Bu ilin aprel ayında düz 30 il olacaq Niderland-Azərbaycan münasibətlərini. Bəlkə bizə bir xoş yubiley hədiyəsi edəsiniz. Ermənistanlı həmkarınızı üstələməklə. Ümumdünya Gömrük Təşkilatının baş katibi ilə söhbətimizdə mən sadəcə qürur duydum. Azərbaycanımızla fəxr etdim. Baxın, siz də mütləq qürurlanacaq, fəxr edəcəksiniz. Salamat qalın. Cənab Mikuriya. Bu bizim sizinlə 3 il ərzində ikinci görüşümüzdür. 3 il əvvəl də mən sizinlə görüşmüşdüm və onda
sizi həm Ümumdünya Gömrük Təşkilatının baş katibi seçilməniz münasibətlə təbrik eləmişdim. Həm 65 illik yubileyiniz münasibətlə təbrik eləmişdim. Bugün də təbriklə başlamaq istəyirəm. Azərbaycan Prezidentinin sərəncamıyla sizə dostluq ordeni verilib. Təbrik eləyəm. Thank you very much. Çox sağ olun. Mənim üçün həmişə xoş xəbərləri gətirirsiniz. Məni hər zaman təbrik edirsiniz. Mənim üçün siz uğur gətirən bir insansınız. Ona görə də bu intervyunu çox səbirsizliklə gözləyirəm və böyük məmnuniyyətlə onu da demək istərdim ki, bu intervyu zamanı biz əlavə yeni təbriklərə də yəqin ki, toxunacağıq. Bu da artıq Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi ilə bağlıdır. Elədir, siz Azərbaycana, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin yaranmasının 30 illik ərəfəsində gəlmişsiniz və şübhəsiz ki, mənim növbəti sualım elə bu qurumla sizin rəhbəri etdiyiniz Dünya Gömrük Təşkilatı arasındakı əlaqələr barədə olacaq. Azərbaycan bu ailədə özünü necə hiss edir və bu ailə Azərbaycanı necə qəbul edir? Bizim gömrük sistemimizi ümumilikdə. Well, 30th anniversary of necə başlayaq? Bu 30 ildən söhbət gedirdisə, o zaman belə deyək, 30 il ərzində məhsuldar əməkdaşlığımız olub. Bu məhsuldar əməkdaşlıq bir tərəfdən Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsi, digər tərəfdən isə ÜGT tərəfində baş tutmuşdur. Nə üçün? Çünki elə erkən çağda, yəni 90-cı illərin əvvəlində Azərbaycan rəhbərliyi çox gözəl anladı ki, gömrük Azərbaycan üçün əhəmiyyət kəsb edən bir sahədir. Və bugün də artıq bu sahənin öz əhəmiyyəti, özünü doğrultmaqda və bərqərar etməkdədir. Belə ki, Azərbaycan artıq regional müstəvidə nəqliyyat qovşağına çevrilməkdədir. Ona görə də gömrüyün inkişafı olduqca vacibdir. Və yeri gəlmişkən, son illər ərzində gömrüyün inkişaf nailiyyətləri bizi valeh edir. ÜGT-dən danışdıqda, ÜGT birinci və ilkin dərəcədə məhz beynəlxalq standartları yaradan və tərtib edən bir qurumdur. Azərbaycan gömrük xidməti isə böyük həvəslə və əzmlə bu standartları tətbiq edir. Bundan əlavə olaraq, Ümumdünya Gömrük Təşkilatının dəstəklədiyi texnologiyaları da Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi tətbiq edir və işlədir. Bu, olduqca vacib bir məsələdir. Və elə yeri gəlmişkən bir məsələni də nəzərinizə çatdırmaq istərdim ki, birinci dəfə sizinlə görüşdükdə burada, Azərbaycanda, informasiya texnologiyaları sahəsində məhz gömrük xətti ilə baş tutan beynəlxalq konferans keçirilirdi. Və yəqin bilirsiniz, həmin o konfransa müxtəlif ölkələrin gömrük xidmət rəisləri, nümayəndələri, rəhbərləri gəlmişdi. Bunlarla yanaşı digər aidiyyəti olan maraqlı tərəflərin nümayəndələri gəlmişdi. Onları birinci olaraq nə maraqlandırırdı? Azərbaycanda gömrük qurumu necə təsis edilib, necə fəaliyyət göstərir? İkinci məsələ isə gömrük xidməti üçün mövcud olan yeni texnologiyalar nədən ibarətdir və bu texnologiyadan hansı bəhrəni götürmək olar? Beləliklə, bir məkanda gömrük xidməti nümayəndələri ilə yanaşı, akademik dairələrin nümayəndələri, həmçinin özəl sektorun nümayəndələri gələrək bu məsələləri müzakirə edirdilər. Bundan əlavə olaraq, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi ilə bağlı onu demək istərdim ki, insan resurslarının inkişafında böyük nailiyyətlər əldə ediblər. Onların qarşısında bu saat geniş imkanlar vardır və təsadüfi deyil ki, bugün məhz Gömrük Akademiyasının xətti ilə Azərbaycan Respublikası Dövlət Gömrük Xidməti tələb olunan mütəxəssisləri yetişdirir, püxtələşdirir və onlar artıq beynəlxalq standartları tətbiq etmək üçün müvafiq bilik, bacarıqlara malikdirlər. Bundan əlavə olaraq, texnologiyaların mənimsənilməsi və tətbiqində də tələb olunan səriştəyə yiyələniblər. Azərbaycanın beynəlxalq gömrük icmasında necə qəbul edilməsindən danışırıqsa, digər bir məsələni də vurğulamaq istərdim. Məhz vaxtı ilə Azərbaycan gömrük xidmətinin əməkdaşı olmuş bir şəxsi, mən Ümumdünya Gömrük Təşkilatında məsul bir vəzifəyə
52 ülkeni əhatə edən Avropa regionu üzrə regional məqsələlərə dair menecer vəzifəsinə təyin etmişəm. Bu olduqca məsul bir vəzifədir, çünki bu şəxs artıq Avropa regionunda gömrük xidmətinin müasir tələblərə cavab verməsi istiqamətində görüləcək işlərə görə məsuliyyət daşıyır. O ki, qaldı Azərbaycan gömrük xidmətinin başqa sahədə özünü doğrultmağına, elə bu məsələyə də toxunaraq demək istərdim ki, yenə də Avropa regionunda, yəni ÜGT-yə üzv olan 52 ölkənin təmsil olunduğu bir regionda Azərbaycanın mövqeyi məhz burada, Bakıda yerləşən bir sıra regional strukturların mövcudluğu ilə özünü doğruldur. Yəni, potensialın gücləndirilməsi üzrə Avropa regionuna dair ofis burada, Bakıda yerləşir. Bundan əlavə olaraq ÜGT-nin regional təlim mərkəzi Bakıda yerləşir və sonda kinoloji xidmət də burada vardır ki, həmin o kinoloji xidmətdə itləri qeyri-qanuni malları iyləyərək aşkar etməyə öyrədilir. Now, Azerbaijan has a very strong position and contributing position inside the WCO. Cənab Mikuriya, bir halda ki, siz bizim müsahibənin mühüm bir detalını xatırlatdınız, mən də həmin o müsahibədən bir detalı sizə xatırlatmaq istəyirəm. Sizin yadınızdadırsa, o müsahibədən sonra siz Azərbaycandan getdiniz, amma Türkmenistan'a getdiniz və müsahibədə də demişdiniz ki, Azərbaycanın təcrübəsini məhz Türkmenistan'da da tətbiq etmək barədə danışacaqsınız. Təcrübəmiz haqqında çox yüksək fikirdiniz. Və sizdən indi sitat gətirəcəm. Dövlət Gömrük Komitəsi sədri ilə görüşünüzdə belə bir fikir səsləndirirsiniz. Avrasiya regionunda gömrük sahəsində islahatlarla bağlı Azərbaycan gömrüğünün təcrübəsini hər zaman nümunəyə göstərirəm. Sizi bu qənaətə gətirən nədir? Niyə hesab edirsiniz ki, Azərbaycan gömrüğü yaxşı nümunədir? Well, of course, Azerbaijan customer has... Azərbaycan gömrük xidmətindən danışdıqda, onlar haqqında yüksək fikrimin arxasında gələn məsələləri açıqlayım. Birincisi, Azərbaycan Respublikası gömrük xidmətində modernizasiya və islahatlar Ümumdünya Gömrük Təşkilatının standartlarına uyğun şəkildə həyata keçirilmişdir. Və hər zaman bu məsələni dilə gətirirəm. Ona görə də bu gömrük xidmətini digər gömrük xidmətlərinə hər zaman tövsiyə edirəm və məsləhət görürəm. Xatırlayıram, sizinlə ilk görüşümüzdən sonra Türkmenistan'a səfər etdim və orada ölkənin prezidenti ilə görüşdüm. Türkmenistan prezidenti mənə öz baxışlarını və təşəbbüslərini izah edərkən dedi, istəyir Türkmenistan'ın sərhədlərini açıq etsin, beləliklə də ticarət vüsət alsın. Və ona Azərbaycanın bu istiqamətdə attığı addımları, gömrük xidmətinin modernləşdirilməsi ilə bağlı öz fikirlərimi və əldə etdiyim nəticələri təqdim etdim. Ona dedim ki, məhz bunun vasitəsi ilə logistika qurulur, xidmətlər inkişaf etdirilir və Türkmenistan prezidenti o zaman mənə demişdir ki, bəli, gömrük sahəsində islahatlardan söhbət gedirsə və bu islahatlar həqiqətən ticarətin vüsət almasına, logistika xidmətlərinin yaradılmasına, işləməsinə gətirib çıxarırsa, onda bu elə əldə etmək istədiyimiz nailiyyətlər və işlərdir. Və özünüz də çox gözəl bilirsiniz ki, mədəniyyət müstəvisində Azərbaycan Türkmenistana yaxın bir ölkədir. Bundan əlavə olaraq Türkmenistan prezidenti dedi ki, o zaman onlar Türkmenistanın şərqindən başlayaraq Əfqanistan dəmir yollarını Türkmenistanla birləşdirən bir xətt tikiblər. Beləliklə, dəmir yolları vasitəsilə Türkmenistan artıq Əfqanistana çıxırdı və onda istəyirdilər ki, bu coğrafiyanı daha da genişləndirsinlər. Ona görə də mən ona dedim ki, bəli, bu çox gözəl bir fikirdir və çalışarıq sizə bu baxımdan yardım edək. Brüsselə qayıtdıqdan sonra, bayaq dediyim kimi, Bakıda yerləşən və Avropa regionu üçün yaradılmış potensialın gücləndirilməsi üzrə regional ofislə əlaqə saxladıq və onlara belə bir tapşırıq verdik ki, Türkmenistan gömrük xidməti üçün seminarlar təşkil edib həyata keçirsinlər və üstün təcrübələri onlarla da bölüşsünlər.
Azərbaycana gəldikdə əlbəttə söhbət burada yalnız Türkmenistanla məhdudlaşmamalıdır. Çünki Türkmenistan hüdudlarından sonra geniş Mərkəzi Asiya bölgəsi yerləşir və Mərkəzi Asiya bölgəsində olan gömrük xidmətləri də bu islahatların keçirilməsində müvafiq ehtiyaclarını mənimlə bölüşmüşdürlər. Çox gözəl anlayıram ki, bu islahatların həyata keçirilməsində onların qarşısında müəyyən çətinliklər və çağırışlar vardır. Lakin vaxtı ilə bu çətinliklər və çağırışlarla Azərbaycan gömrük xidməti də üzləşmişdir. Bəzilərinin öhdəsindən tam şəkildə gəlmişdir, digərlərinin öhdəsindən gəlməkdədir və bu təcrübəni də onlara hər zaman izah edirdim. Elə yeri gəlmişkən, 2021-ci ilin oktyabr-noyabr aylarında Mərkəzi Asiya bölgəsinə bir daha səfərim olmuşdu. 4 ölkənin prezidenti ilə görüşmüşdüm. Yəni, bu Qazaxıstan, Özbəkistan, Tacikistan və Qırğızıstandır. Onlara bir daha fikrimi tam şəkildə açıqlayaraq demişdim ki, həqiqətən nəqliyyat və ticarət coğrafiyasınızı genişləndirmək istəyirsinizsə, Avropaya çıxış əldə etmək istəyirsinizsə, o zaman Avropaya gedən yol Azərbaycan və Türkiyədən keçir. Azərbaycanla başlayın. Uzaq şərqi də əlbəttə ki, unutmaq olmaz. Burada Çin var, digər şərq ölkələri vardır. Amma istənilən halda bir daha onu vurğulamaq istərdim ki, məndə məhz bu coğrafiyada gömrüyün müvafiq islahatlardan keçməsi və daha müasir bir xidmətə çevrilməsi ilə bağlı əsas ideya Məcid Türkmənistan Prezidenti ilə görüşdən sonra formalaşdı və anladım ki, Azərbaycan gömrük xidməti regionda yerləşən digər ölkələrin gömrük xidmətləri üçün bir örnəyə və modelə çevrilə bilir. Could be really a region have a very important crossroad? Cənab Başkatib, bizim müsahibəmizdən belə deyəndə 3 il vaxt keçir. Amma obrazlı desək, 30 il vaxt keçir. Biz sizinlə o müsahibəni eləyəndə Azərbaycan ərazilərinin 20% işğal altındaydı. Bugün Azərbaycan öz ərazi bütövlüyünü bərpa eləyib. Siz elə bir sahəni təmsil edirsiniz ki, burada heç şübhəsiz ki, biz ərazi bütövlüyünü təsdiqləyən möhür kimi məhz gömrük xidmətinin möhürlərini, sərhəd xidmətinin möhürlərini hesab eləyə bilərik. Və nəzərə alsaq ki, yeni reallıq Zəngəzur dəhlizi də daxil olmaqla çox böyük bir beynəlxalq logistik xətti müəyyənləşdirir. Bu baxımdan qalib bir ölkənin jurnalistinə həm dəhlizlərin perspektivi, həm də işğaldan azad olunmuş ərazilərdə quraşdırılmağa başlayan gömrük postları ilə dünya nə qazanır? Və təxminən bu suala cavab verməyinizi istəyirəm. Well, customs essentially brings stability. Əlbəttə, bu məsələyə gəldikdə unutmamalıyıq ki, gömrüyün burada əsas vəzifəsi aşağıdakılardan ibarətdir. Birincisi, sərhədlərdə stabillik olacaq. İkinci məsələ isə biz artıq hər iki ölkədə rifahın yüksəlməsini görəcəyik və bunu müşahidə edəcəyik. Gümrüyün əsas xidməti elə burada görünür. Ələlxüsus biz münaqişədən sonrakı dövrdən danışırıqsa, o zaman çox gözəl bilirik ki, burada həm Azərbaycandan, həm də Ermənistandan söhbət gedir. Dünən ölkə başçısı Zatəliləri Prezident Əliyevlə görüşdə, o da mənə öz fikrini aşağıdakı şəkildə çatdırdı. O dedi ki, biz bu tranzit dəhlizinin işə başlamasının arzusundayıq. İstəyimiz bundan ibarətdir ki, ticari münasibətlərə Ermənistanla artıq başlayaq. Və bildiyiniz kimi, keçən ilin dekabr ayında cənab prezident Ermənistanın baş naziri və Avropa İttifaqı Şurasının rəhbəri cənab Mişel ilə birlikdə görüş keçirmişdilər və o görüşdə də digər məsələlərlə yanaşı məhz Zəngəzur dəhlizi müzakirə edilmişdir. Çünki biz çox gözəl anlayırıq ki, ticarət münasibətlərinə biz başladıqda artıq irəliyə doğru addım atmış olacağıq. Bu, vacib bir məsələdir və əlbəttə ticarət münasibətlərinə siz başladıqda artıq gözəl bilirsiniz ki, stabilləşmə də bala-bala
özünü doğrulacaqdır. Düzdür, Azərbaycanla Ermənistan arasında həll edilməli müəyyən məsələlər vardır. Lakin digər tərəfdən biz ticarətə təkan verirsiksə, o zaman müvafiq bağlantıları, ələlxüsus bağlantı dedikdə biz transit məsələlərini dilə gətiririk. Bu bağlantıları məhz gömrük təmin edəcəkdir. Beləliklə, gömrük rifaha aparan bir yoldur. Və sözsüz bu zaman Azərbaycan-Ermənistan arasında iki tərəfli əməkdaşlıq olmalıdır. Mən istərdim ki, bu əməkdaşlığın formatı və miqyası daha da genişlənsin və bu əməkdaşlıqda bir çox tərəflər iştirak etsinlər. Və bəli, müəyyən vaxt lazımdır ki, Ermənistanla Azərbaycan arasındakı münasibətlər tam şəkildə oturuşsun, yaxşı bir məcrəyə yönəldilsin. Amma buna da nail olmaq mümkündür. Birinci mərhələdə gərək sərhədlər stabilləşsin. Və ikinci məsələni də özüm nəzərinizə çatdırmaq istəyirəm. Gömrükdə biz deyirik, sərhədlər ayırır, gömrük isə birləşdirir. Və bu birləşdirici amil məhz gömrükdürsə, o zaman biz çox gözəl anlayırıq ki, gömrük sərhədlər arası müvafiq iqtisadi münasibətlərin qurulmasında da öz rolunu oynayacaqdır. Mən bunu həm Ermənistan, həm də Azərbaycan gömrük xidmətlərindən gözləyirəm. Çünki bu münasibətlərin qurulması texnologiyaların tətbiqi vasitəsilə həyata keçiriləcəkdir. Ona görə xüsusilə böyük ümidlərimi məhz Azərbaycan gömrük xidməti ilə bağlayıram. Çünki onlarda modernizasiya işi baş tutubdur. Texnologiyaların tətbiqi yerindədir. With all borders included. Keçən dəfə də gələndə prezidentlə görüşdünüz və suallarımızdan biri elə həmin görüşlə bağlı idi. Bu görüşünüzün təəssüratlarını istəyirəm alam və eyni zamanda bilmək istəyirəm, nə planlaşdırdınız, hansı yekun qənaətlərinizi müzakirə etdiniz, ümumi rəy və ümumi planlar nədən ibarətdir? Yes, as you know, your president is... Prezidentdən söhbət gedirsə, deyim ki, ölkə başçınız məsələlərə və vəziyyətə öz baxışı olan bir şəxsdir. Ələlxüsus o bu baxışını Azərbaycanın coğrafi məkanda yerləşməsi ilə əsaslandırır və bu coğrafi üstünlüyü nəzərə alaraq Azərbaycan iqtisadiyyatının rəqabət gücünün artırılması və iqtisadiyyata əlavə fayda gətirəcək amilləri də nəzərdən keçirir. Və təsadüfi deyil ki, məhz prezidentin rəhbərliyi altında Azərbaycan gömrük xidmətinə bu qədər resurs sərmayə şəklində yatırılmışdır və gömrük xidmətində islahatlara dəstək verilmişdir. Bu olduqca vacibdir. Prezident də çox gözəl anlayır ki, bugün Azərbaycan gömrük xidməti beynəlxalq standartlara uyğun olaraq fəaliyyət göstərir. Bu xidmətdə innovasiyalar və texnologiyalar tətbiq edilir və gömrük xidmətində insan resurslarının inkişafı yaxşı bir səviyyədədir və prezident çox gözəl anlayır ki, məndə də belə bir fikir formalaşdı ki, ölkə başçınızın başlıca maraq dairələrinə gömrük sahəsi də daxildir. Bu mənə əslində qalsa ilhamlandırdı və düşündüm ki, belədirsə, o zaman Azərbaycan gömrük xidmətində insan resurslarının inkişafı ilə bağlı əldə edilmiş sərişdəni biz digər ölkələrə necə çıxaraq, digər ölkələrə bunu necə həvalə edə bilərik. Bilirsiniz, bir çox ölkələrin prezidentləri yaxud baş nazirləri ilə görüşürəm. Baxır, indi ölkədə birinci şəxs kimdir? Bəzən bu şəxslərlə görüşdə görürəm ki, bəli, onların artıq gömrük sahəsi ilə bağlı baxışları, təsəvvürü oturuşmuşdur və işimizə bu digər səpkidə dəstək verəcəkdir. Amma bəzən görürsünüz ki, bu insanlar həmin o sahədən uzaqdırlar. Bu sahədə, ələlxüsus söhbət gömrükdən gedirsə, islahatların aparılması, irəliyə doğru addımların atılmasına nail olmaq üçün siyasi iradə bərqərar edilməli və nümayiş etdirilməlidir. Azərbaycanda bu vardır. Ona görə də mən Azərbaycan Respublikasının dövlət başçısı kimi şəxslərlə görüş keçirdikdə gömrük sahəsi ilə bağlı onların dəstəyini qazana əldə edə bilirəm.
Azərbaycanla bağlı həmçinin onu demək istərdim ki, ölkənizdə əlbəttə digər ölkələr kimi belə bir islahatların keçirilməsi asan deyil. Niyə? Çünki ayrı-ayrı dövlət qurumları var, hər bir dövlət qurumunun özünün oturuşmuş maraqları vardır. Bəzən bu maraqlar toqquşur, bəzən bu maraqlar kəsişir. Bunların hamısını bir araya gətirmək asan iş deyil. Çünki, məsələn, gömrük sahəsində islahatlar aparıldıqda ticarət sahəsi deyəcək ki, ticarət sahəsi ilə bağlı əməl ediləsi bu və ya digər tələblər vardır. Bunları da nəzərə almaq lazımdır. Azərbaycanda bu nəzərə alınıbdır və bu bərqərar edilibdir. Və bir daha da onu deyim ki, Prezidentlə görüş zamanı elə məndə Avrasiya məkanında gömrük xidmətlərinin müasirləşdirilməsi, burada islahatların aparılması ilə bağlı fikir formalaşdı. Yəni bu fikri mən məhz Azərbaycan Respublikasının prezidenti ilə görüşdən sonra ehkam etməyə başladım. Bugün söhbət Azərbaycan iqtisadiyyatından gedirsə, o zaman Azərbaycan iqtisadiyyatının Qafqaz bölgəsində, Türkiyə, Mərkəzi Asiyada da bu yaxud digər səpkidə əməkdaşlıq müstəvisində bərqərar edilməsi vacib bir məsələdir. Biz bunu gözləyirik. For economic development in the future. Amma eyni zamanda Ümumdünya Gömrük Təşkilatı 2022-2025-ci illəri əhatə edən yeni strateji plan hazırlamaqdadır. Təşkilata üzv olan dövlətlər onun modernizasiyası ilə bağlı təkliflər irəli sürüb. Bu baxımdan yeni strateji plan Ümumdünya Gömrük Təşkilatının fəaliyyətinə hansı yenilikləri gətirəcək? Well, there are three big areas that we have to look at. Qarşıdan gələn dövrə əhatə edən bu yeni strateji plan 3 əsas sahə üzərində qurulmuşdur. Bunlardan biri texnologiyalar və innovasiyalardır. Daha dəqiqini desəm, rəqəmsallaşma və məlumat təminatı. Özümüz də çox gözəl anlayırıq ki, rəqəmsallaşma və ümumiyyətlə bu rəqəmsal texnologiyalar olduqca küllü miqdarda məlumatı bizə təmin edir. Və bu məlumatdan biz səmərəli qaydada istifadə etməliyik. Söhbət elektron məlumatdan gedir və ya elektron daşıyıcılar vasitəsilə ötürülən məlumatdan gedir. Üstəlik, bir məsələni açıqca deyim, gömrükdə yəqin bilirsiniz, yüklərin rəsmiləşdirilməsi funksiyası vardır və ilkin elektron məlumat bizə daxil edildikdə, yəni gömrük xidmətlərinə daxil edildikdə, o zaman yüklərin rəsmiləşdirilməsini biz daha effektiv və səmərəli qaydada həyata keçirə bilərik. İkinci məsələyə gəlin yanaşaq. Pandemiya dövrü zamanı elektron ticarət birdən-birə vüsət almağa başladı. Və elektron ticarət deyəndə biz ənənəvi ticarətin konteynerlər vasitəsilə daşınması müstəvisindən artıq kiçik bağlamalar vasitəsilə insanlara hansısa malların yaxud yüklərin çatdırılmasını nəzərdə tuturuq. İndi biz bilməliyik ki, olduqca böyük sayda bu bağlamalar dünyanın müxtəlif ölkələrindən digər ölkələrə daşınırsa, o zaman bu prosesi biz necə idarə edə bilərik? Bu, qarşımızda olan ən böyük məsələlərdən biridir. Çünki burada həddindən artıq böyük həcmdə məlumatdan söhbət gedir. Bu məlumatın əyani formata salınmasını biz nəzərdən keçirməliyik. Bu məlumatın statistikada düzgün əks etdirilməsini təmin etməliyik. Bu iki funksiya təmin edildikdə artıq gömrük xidmətləri məhz faktlara əsaslanaraq müvafiq qərarların verilməsinə hazır olacaqlar və eyni zamanda gömrük xidmətləri istər vergilər, istər ticarət, yaxud qeyri-qanuni ticarət dövriyyəsi ilə mübarizə sahəsində adiyyəti olan digər qurumlara müvafiq məsləhətlər və tövsiyələr də verə biləcəklər. Burada həmçinin süni intellekti də nəzərdən keçirmək lazımdır. Məsələn, yüklər daşınırsa, sizdə hər hansı bir yüklə şübhə yaranırsa, o zaman süni intellektin potensialı bu şübhələri əsaslandırmalıdır. Və ya süni intellekt vasitəsilə siz şübhəli yükləri ayırt etməlisiniz. Bu olduqca vacib bir məsələdir. Niyə? Çünki bir tərəfdən biz gömrüyə ticarətin asanlaşdırılması ilə məşğul olan bir qurum kimi yanaşırıq.
Digər tərəfdən, gömrüyün başqa olduqca vacib bir funksiyası vardır. Bu da hüquq mühafizə funksiyasıdır. Yəni, cəmiyyətin qorunması, mühafizə edilməsi və gömrüyün üzərinə düşən bir funksiyadır və gömrük nəzarəti elə bu məqsədə qulluq edir. Azərbaycan gömrük xidməti son illər ərzində narkotiklərin müsadirəsi sahəsində bilirsiniz ki, böyük nailiyyətlər əldə etmişdir. Bu nailiyyətləri daha yaxşı şəkildə salmaq üçün bizə bəyəq dediyim kimi texnologiyalar, innovasiyalar, rəqəmsallaşma, bunun nəticəsində yaranan məlumatlar və süni intellektin potensialı lazımdır. Bundan əlavə olaraq biz süni intellektdən, ondan sonra blockchain-dən və innovasiyalardan istifadə edərək bəyəq dediyim kimi rəqəmsallaşma və məlumat təminatını daha yaxşı şəkildə sala bilərik. Deməli, ikinci sahə nə ilə bağlıdır? Biz yaşıl gömrük anlayışını tətbiq etmişik. Yaşıl gömrük anlayışı da ətraf mühitin mühafizəsini nəzərdə tutur. Yəni, texnologiyalar, həmçinin texnoloji proseslər elə bir qaydada həyata keçirilməlidir ki, ətraf mühitə minimum səviyyədə ziyan dəysin və ya ümumiyyətlə ziyan dəyməsin. Bugün biz qlobal istiləşmədən danışırıq. Bugün biz qlobal ekoloji problemlərdən danışırıq. Bugün biz texnoloji proseslər nəticəsində olduqca böyük həcmdə formalaşan tullantılardan danışırıq ki, bu tullantıları hansısa bir yolla təkrar istifadəyə mi, digər bir sahəyə isə yönəltməliyik. Çünki bugün biz çevrə iqtisadiyyatından danışırıq və bu çevrə iqtisadiyyatının ayrı-ayrı mərhələlərində proseslər bir-birini tamamlamalıdır. Bu baxımdan da zənnimcə strateji plan öz tövbəsini verəcəkdir. Və üçüncü əsas sahə fəaliyyət göstəricilərinin ölçülməsi yaxud qiymətləndirilməsidir. Bugün gündəlik əsasda bunu etmək mümkün deyil. Amma bizə belə bir qiymətləndirmə yaxud ölçü mexanizmi lazımdır. Niyə? Çünki gömrük xidmətləri həyata keçirdikləri fəaliyyətlə bağlı gündəlik qaydada cavabdehlik daşımalıdırlar və bu cavabdehlik ictimaiyyət qarşısında olmalıdır. Strategic plan in the coming 3 years we would like to tackle. COVID-19'dan danışdınız, mütləq mən bu sualı verməliyəm. Çünki pandemiya göstərdi ki, bugün dünyada cəmiyyətlər, təşkilatlar dayanıqlıq və uyğunlaşmaq qabiliyyətinə çox ciddi ehtiyac duyur. Bu mənada Ümumdünya Gömrük Təşkilatı hansı çətinliklərlə üzləşdi və post-pandemiya dövründə nəzərdə tutulan, planlaşdırılan vəzifələr nələr olacaq? Yes, COVID-19 has made it clear that COVID-19 qlobal koronavirus pandemiyasına gəldikdə bir məsələ bizim üçün aydın idi. Şərait dəyişib, vəziyyət dəyişib, ona görə kağız əsaslı işdən biz artıq rəqəmsal işə keçməliydik. Üstəlik, fiziki təması mümkün qədər minimuma endirməliydik. Yəni, fiziki təmassız prosedurlar tətbiq edilməlidir və işimiz də kağız müstəvisindən rəqəmsal formata keçməlidir. Və bilirsiniz ki, COVID zamanı ara məsafəsi tələbi tətbiq edilmişdir. Elə bu ara məsafəsi tələbi də bayaq dediyim həmin o iki məqsədin sanki təkan verici bir amili idi. Burada əlbəttə innovasiyalar lazım idi. Burada əvvəl də çox gözəl anlayırıq ki, bu sahə ilə bağlı biz fiziki təmasın olmamasından danışırdıqsa, o zaman bizə standartlaşdırılmış məlumat dəstinin yaradılması lazım idi. Və Ümumdünya Gömrük Təşkilatı belə məlumat dəstlərinin yaradılması ilə məşğul olmağa başladı və bizdə Ümumdünya Gömrük Təşkilatının yeni məlumat modeli hazırlandı. Məhz həmin o məlumat modelini bütün beynəlxalq təşkilatlar dəstəkləyirlər. Çünki bugün anlayırıq ki, yeni şəraitdə fəaliyyət məhz dediyim və istinad etdiyim məlumat modeli əsasında qurulmalıdır. Digər bir zəruri məsələ nədən ibarət idi? Siz dayanıqlıqdan danışdınız. Mən dayanıqlığı digər bir amillə təsvir etmək istərdim. Bu, dəyişən şəraitə müqavimət göstərmək gücüdür. Bu müqavimət gücü xüsusilə təchizat zəncirinin işləməsi baxımından özünü tam şəkildə doğruldurdu. Çünki COVID başlayan kimi anladıq ki, insan həyatı üçün tale yüklü əhəmiyyət kəsb edən mallar və məhsulların daşınması dayandırılmamalıdır və ya bu daşımalarda yubanmalar, ləngimələr olmamalıdır.
bir tərəfdən biz tibbi ləvazimatların, dərmanların, o cümlədən peyvəndlərin vaxtlı-vaxtında daşınması və son mənzilə çatdırılmasından danışırdıq. Digər tərəfdən isə çox gözəl anlayırdıq ki, gömrük, kontrfakt, qaçaq malçılıq kimi mənfi ünsürlərlə də mübarizəsini aparmalıdır. Yəni, daşınan və son ünvana çatdırılan tibb ləvazimatlarından, dərmanlardan danışırıqsa, bunlar orijinal olmalıdırlar, saxta olmamalıdırlar. Bu olduqca vacib bir məsələ idi və düşünürəm ki, bizim üçün burada əsas məsələlərdən biri həmçinin sərhədlərdə keçid məsələlərinin rəvan şəkildə həll edilməsi idi. Əlbəttə, bugün COVID-dir, bilmirik sabah hansı fəlakətlər baş verə bilər. Təbii fəlakət də ola bilər və ya insanın törətdiyi antropogen hansısa bir fəaliyyət ola bilər və bu kimi məsələlərə müqavimət göstərmək üçün Ümumdünya Gömrük Təşkilatı rəhbər qaydalarını hazırlamışdı və bu rəhbər qaydalar bayaq dediyim kimi təbii və antropogen hadisələrə və fəlakətlərə müqaviməti və həmin o müqavimət gücünün necə toplanmasını nəzərdə tutur. Yəni bu rəhbər qaydalar gömrük xidmətləri üçün sanki stres test rolunu oynayır. Yəqin bilirsiniz stres test nədir. Banklar stres testləri tətbiq edirlər ki, fəlakət hadisəsi yaşandıqda onların ixtiyarında mövcud olan kapital hacminin yetərli olub-olmamasını müəyyən etsinlər. Gömrük də bu stres testləri keçirməlidir ki, özü üçün ayırd etsin, görsün, hər hansı bir fəlakət halı yaşandıqda gömrük, fəaliyyətinə davam etmək gücündə yaxud iqtidarında olacaq yoxsa yox? Yes, that WCO land and moving into that direction. Və nəhayət sonuncu sual vermək istəyirəm. Hörmətli cənab baş katib. Azərbaycan Gömrük Xidməti 2 il Ümumdünya Gömrük Təşkilatının Avropa regionuna rəhbərlik etdi. Necə qiymətləndirirsiniz bu fəaliyyəti 5 ballıq şkala üzrə? Of course, I'm very satisfied with Azerbaijan. Azerbaijan bu 2 il ərzində Avropa regionuna sədrlik etməsi ilə bağlı əldə etdiyi və hasil etdiyi nəticələr məni çox məmnun edir. Çünki birincisi Avropa regionu ÜGT coğrafiyasında olduqca çətin və qəliz bir bölgədir. Bir tərəfdən burada Avropa İttifaqına üzv olan 27 ölkə var. Digər tərəfdən Avropa İttifaqına üzv olmayan 25 başqa ölkə vardır ki, bunların da sırasında keçmiş SSR respublikaları vardır. Və bu iki düşərgə arasında hər zaman tarazlıq qorunmalıdır. Tarazlığı qorumaq çətindir, çünki burada biz olduqca həssas məsələlərdən danışırıq. Tarazlığın özü də olduqca həssas bir məsələdir. Amma Azərbaycanın üstünlüyü və bacarığı özünü aşağıdakı bir sahədə tam şəkildə doğrultdu. Siyasi müstəvidə aparılan bütün müzakirələri Azərbaycan siyasi formatdan çıxarırdı və Avropa regionuna üzv olan gömrük xidmətlərinin nümayəndələrini ÜGT-nin fəaliyyəti ilə bağlı sırf texniki məsələlər üzərində müzakirələr aparmağa dəvət edirdi və buna nail olurdu. Bu baxımdan Azərbaycan olduqca ədalətli mövqedən çıxış edirdi və Azərbaycanın sədrlik dövrü tamamlandıqdan sonra Avropa regionunda təmsil olunan gömrük xidmətlərinin rəhbərləri Azərbaycanın bu sədrlik dövründə əldə etdiyi nailiyyətləri yüksək qiymətləndirmişdilər və onlarda artıq belə bir təsəvvür və ehkam formalaşıb ki, Azərbaycan nə o, nə bu düşərgədədir. Azərbaycan tam mərkəzdə yerləşir və tarazlığı təmin edir. Bu, Azərbaycana olan hörməti artırdı. Bu, Azərbaycan gömrük xidmətinin ümumdünya gömrük ailəsinin gündəmində yerini daha da möhkəmləndirdi və Avropa regionunda fəaliyyət göstərən gömrük xidmətləri Azərbaycanın fəaliyyətindən razı və məmnun qalıblarsa, mən necə məmnun qalmayım? Və böyük ehtimalla Azərbaycanın qiymətləndirilməsindən gəldikdə yəqin ki, ən yüksək qiyməti verərdim. In that case, I can also concur that assessment. Təşəkkür edirəm çox geniş və faydalı söhbətinizə görə. Siz sağ olun, sizin də bu müzakirə və söhbət məni də çox məmnun etdi.